5 nəfər şəxs Bərdə İcra və Probasiya şöbəsinin qeydiyyatında olan məhkumlar olmuşdur. Həmin o 5 nəfərdən 3 nəfər kişi, 2 nəfər isə qadındır. Onlardan 2 nəfər cərimə cəzası, 1 nəfər cəzasının təxirə salınması ilə əlaqədar şərti və 2 nəfər isə yenə azadlıqdan məhrum etmə ilə əlaqədar şərti tətbiq edilmiş şəxslər idi. Bunlar Bərdə rayon sakinləri. 1. Gəncə ağır cinayətlərdən məhkəməsinin hökmü ilə azadlıqda məhrum edilmiş və cəzasının çəkilməsi təxirə salınmış 1989-cu il təvəllüdlü Məmmədova Elgül Elxan qızı. 2. Xəzər rayon məhkəməsinin hökmü ilə məhkum edilmiş 1987-ci il təvəllüdlü Qasımova Hüsniyə Qərib qızı. 3. Bərdə rayon məhkəməsinin hökmü ilə məhkum edilmiş 1989-cu il təvəllüdlü Salmanzadə Süleyman Hafiz oğlu. 4. Bərdə rayon məhkəməsinin hökmü ilə məhkum edilmiş 1985-ci il təvəllüdlü Hüseynov Nizad Qurbanoğlu. 5. Abşeron rayon məhkəməsinin hökmü ilə məhkum edilmiş 1984-cü il təvəllüdlü İlyasov Cəsarət Bəhmənoğlu Prezident İlham Əliyevin sərəncamı ilə cəzasının çəkilməmiş hissəsindən azad ediliblər. Əfv olunan şəxslər isə Novruz bayramı ərəfəsində belə bir sərəncama görə Prezident İlham Əliyevə təşəkkürlərini bildiriblər. Prezidentimə çox təşəkkür edirəm. Ali Özürlərim tərəfindən. Sağ olsun, cənab prezidentimiz bizə böyük bayram hədiyəsi verdi, iki qat sevinç yaşatdı. Cənab prezidentimizə təşəkkürümüzü bildiririk, öz minnətdarlığımızı bildiririk. Qeyd edək ki, martın 16-sında prezident İlham Əliyev məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncam ümumilikdə 431 nəfərə şamil olunub. Elvin Qudrətov, Dünya TV.